Şəhid polkovnik leytenant Raquf Orucovun xanım olaraq, eyni zamanda bir Azərbaycanlı olaraq, Azərbaycanlı düşüncə sahibi olaraq və eyni zamanda Zəfər Şəhid ailələrinin dəstək ictimai birliyinin sədri olaraq təşkilatımız adından dövlətimizin başçısına müraciət edirəm, cənab prezidentə müraciət edirəm. Ölkədə olan haqq ədalət tərəzisi itməsin. Hər kəs layiq olduğu cəzaya necə deyirlər, hər kəs layiq olduğu cəzanı qazansın. Bu ədalət itməsin. O zaman biz o şəhid ailələrinin, o polisin ailələrinin gözünə baxa bilmərik. Biz onların sabah övladlarına heç bir cavab verə bilmərik. Və mən gözləyirəm, ümid varam ki, cənab prezident düzgün qərar verəcəkdir. Ədalətin pozulmasına yol verməyəcəkdir və ədalət zəfər çalacaqdır. Mən buna ümid varam və gözləyirəm. Mən o ailələri gözəl anlayıram. Həmin o iki şəhid polis, polkovnik leytenantın ailəsinin vəziyyətini hal-hazırda ən yaxından dərk edən, ən onların ağrısını, acısını daha yaxşı dərk edən ailələrdən biri də bizik. Bir fərqimiz var. Mənim həyat yoldaşım, polkovnik leytenant Raquf Orucov, bizim əbədi, əzəli düşmənlərimiz ermənilər tərəfindən şəhid edilmişdir, vətən torpağının azadlığı uğrunda. Amma çox təəssüf ki, bizim həmin o iki şəhid polis polkovnik leytenantı Azərbaycanın ikinci ən böyük şəhəri, Gəncə şəhərinin mərkəzində azərbaycanlı deyilən öz millətimizin nümayəndələri tərəfindən həlak edilmişdir. Onların da bir arzuları vardı gələcək üçün. Onların da bir düşüncələri vardı. Onların düşüncə... Biz, tutaq ki, bugün biz onları əff olundu. Tutaq ki, o məhkəmə tutaq ki, deyək. Amma sabah o ailələrin gözünə biz hansı haqla baxacaq? O övladların gözünə necə baxacaq? Nəyə görə? O sualı o övlad verəcək axı, cəmiyyətə verəcək. Nəyə görə? Mənim atam bu müharibədə olmayıb. Şəhərin ortasında, şəhərin mərkəzində olub bu insident. Nəyə görə? Axı, bu dövləti qoruyarkən şəhid olub, evində olmayıb. Bunun bir cavabdehləri olmalıdır və bu cavabdehlər mən əminəm ki, məhkəmə qarşısında, ədalət qarşısında məsuliyyət daşıyacaqlar.